Zeynep. Bu da şəhidimizin qardaşı qızıdır, ha, onu da bilir. Bizim iki şəhidimiz Güllərin qardaşı qızıdır. Çox Allah şirin. cəmi şəhidlərimizə rəhmət eylesin. Onlar cənnətdədir. Allah onların şəfaətindən bizləri ayırmasın. Allah razı olsun. Təşəkkür. Ağdaş şey, Bəli, uşaqlardan Ağdaş, üçün bəli. Allah kömək. Kəndin şəhidi. Allah köməyiniz olsun. Hə, Ağdaş məktəbi həmişə gəlir bura, həmişə də görürəm mən bunları. Allah razı olsun. Hə. Sağ ol qızım. Təşəkkür edirəm. Çox yaxşı şeir dedin ürəkcə. Hə, çox çox hamınız yaxşı, hamınız. Müəlliməsən, valideyn? Müəllimə, müəllimə. Hə, neçə il evəli bağça? 3 saylı bağça. Allah köməyin olsun. Sağ ol. Sağ olun. Siz də qəşəng şeir dediniz amma. Çox sağ olun. Bu da Əlin anası. Bu da Kənan. Mən bunları qoy bu da Atik. Atik. Akif bizim iş yoldaşımızın Gülüş. Susanna müəllimə. Hə, nə idi? Səhv bilmirəmsə xalası olur. Hə. Sağ olun.